Salam hörmətli abituriyentlər, gələcəyin tələbələri OTK AZ saytının və Kainat sınav kursunun 26 may da birinci qruplarının keçirdiyi sınavın izahını verəcək. İmtahana çox az bir müddət qalmış bir vaxtda bu izah sizin hər birinizə kömək olacaq. Əziyyətə qarşılıq kanala abunə olub paylaşmağı unutmayaq ki, hər bir şagird yararlana bilsin. Mümkün olduğu qədər daha çox paylaşaq, az bir zamanda bu video kəşfiyyata düşsün və hər kəs, hər bir abituriyent izləyə bilsin. İkinci qruplar o dərəcədə çətin düşməmişdi. Riyaziyyat orta səviyyədə idi. İnşallah birinci qrupda orta səviyyədə düşəcək. Keçək birinci suala. B-də düzqətli B nöqtəsini çevrəyə toxunur. AMB qövsü 170 dərəcədir. Bıraq 170 olarsa, BNC qövsü 70. BNC qövsü 70 isə onda bura qalır yarısı 35. Bura 170 isə vətərlə söykəndi. Qövs arasında, toxun arasındakı bucaq onun yarısına bərabər. Burada olur 85. Və 70 bura 35, 170 burası burada qalır 85. 35 85 bu edir 110, 35 plus 85 bu edir 120. 120 isə onda bura qalır nə? 60. Bizdən də haranı soruşur? D, B, C bucağını soruşur. 85 plus 60. O da 145 dərəcə. Biri E variantı. İkinci sual ABC-də paraleloqramında A bucağının tənbələni BC tərəfini E nöqtəsindən kəsir. A bucağının tənbələni BC tərəfini E nöqtəsindən kəsir. AB 4, EC 2, bucaq BAD. Bucaq A, E, C-dir. A bucağının tənbələni BC tərəfini E nöqtəsindən kəsir. AB 4. ABC paraleloqramında. Paraleloqram deyib üzr istəyirəm. Şuraya bir üst plata çəkmişik. A, B, C-dir. A bucağının tənbələni BC tərəfini E nöqtəsindən kəsir. AB 4, EC 2. Tənbələn isə alfa, onda bura da alfadır. Daxili çarpı bucaq olduğundan 4 burası, burası 4'dir. Və bucaq BAD 60 dərəcə. Tənbələn deyirsə, onda bura 30. Burada 30'dur. Və AECD 4 bucaqsın. AECD 4 bucağın sayısını tap. 4, 2, bura 6 isə burada edir 6. Biz bir dənə hündürlük çəkirik. Buradan bir hündürlük və yaxud buradan da bir hündürlük çəkirik. 60 dərəcə 30-30 bura isə 60 dərəcə onda bura qalır 30. 30 dərəcə bucaq qarşısında katil. Bura olur 2. Onda bura olur 2 kökəltdə 3. Vəli bu hündürlükdə olur 2 kökəltdə 3. Və bu da trapesiyadır. S, A, E, S, D. Bərabər 2 plus 6 bölə 2 vuraq 2 kökəltdə 3. O dedi, bundan bu gedir. İkinci sual 6 gəldim. 8 kökəltdə 3. 2C variantı. Üçüncü sual fx bu olarsa fx kvadratı 2 bərabər 0 bərabərsini həll edin. fx kvadratı nə deməkdir? x-in yerinə x kvadratı yazırıq. fx kvadratı bərabər bu olur. x kvadratı çıxart 4, x kvadratı çıxart 9. Bu da 2 bərabər 0-dırsa x fərqlidir 3-dən, x fərqlidir mənfi 3-dən. Mənfi 3-dən fərqli. Yuxarıda da tənliyin kökləri mənfi 2 ilə 2-dir. Onda x daxildir. Birbaşa ilə ən yaxşısı interval quraq tam da yəqin deyək. Mənfi 3 alınır. Mənfi 2-ni alır. 2-ni alır. 3-ü almır. Mənfi 2-nin 2-nin arasında bir 0 var. 0 verəndə mənfi, mənfi, müsbət. 2-nin 3-ün arasında 2,5 verəndə müsbət yuxarı, aşağı edir mənfi. 3-dən sağda 4 verəndə ümumiyyətlə 4 verəndə müsbət. Mənfisi mənfi 2,5 verəndə yenə bura oldu mənfi. Bizə də bir müsbət lazımdır. Mənfi 4 verəndə 16 müsbət. Mənfi arxa aradır. Mənfi 3-dən mənfi 2-yə. Mənfi 3 almır. 2-dən 3-ə 2-ni alır. E variantı. 4-dün sağ B kiçikdir A-dan, o da kiçik 0-dan. A, B-dən böyüdür. B, A-dan kiçikdirsə, bura mənfidir. A, B, A çıxab B. A, B-dən böyüdür.
Onun mənfidir də məsələn. Deyək ki, mənfi 3 çıxaq. B-də alın, mənfi 4. Bu da mənfi 3 üstə gəlir 4. Müsbət edir. A, B-dən böyükdür. Bura müsbət. A plus B burada olsa 2 mənfinin cəmi mənfidir. A da B-də mənfidirsə, onda bu mötədən modun içərisində mənfidir. Onda birincidən yer dəyişir. A çıxar B. İkincidə olduğu kimi çıxır. Üçüncüdə hər ikisi mənfi olduğundan işarələr dəyişir. Mənfi A çıxar B. A'ların biri gedir. Qaldığı yerdə A çıxar 3 B. Cavab 4-də D variantı. Dəqiqində yoxlamaq istəyirsə yerinə bir də A-ya mənfi 2 yazıb B-yə bir mənfi 3 yazsa cavab görəsiz ki D variantı yalnız uyğun gəlir. Telegram kanalımızda Riyaziyyat Dünyası kanalında testin PDF-ini də paylaşacağız inşallah. 5-ci sual kos kvadratı bərabərdir. 90 dərəcədə dəyişir adı. Olur sinüs kvadratı. Mənfi olmuş kvadrat olduğuna görə mənfisine baxmıyoruz. Sinüs kvadratı 2 çıxar 1. Bu da olur kos kvadratı 2. Çıxar sinüs kvadratı 2. Bərabərdir mənfi 1'e. Bu deyir kosinüs 2x bərabərdir mənfi 1'e. Kosinüs mənfi 1'e. 2x bərabərdir. Mənfi 1 kosinüs neçədə alırdı? Pi üstə gəlir 2 pi k-da. Hər tərəfini 2-yə bölürük. Pi bölü 2 üstə gəlir pi k. Pi bölü 2 üstə gəlir pi k. 5-də D variantı. 6-cı sual. Bucaq ABC 3 bucağında. Bucaq A 75. Bura 45 bura. Eləyir ikisi 120. Onda bura qalır 60. AC 4. AB'nin sonucu x. Sinüsler terim. X'in sinüs 60'a. 4'ün sinüs 45'e. X bölü sinüs 60'da kök altta 3 bölü 2 beraber 4 bölü sinüs 45'te kök altta 2 bölü 2. 2'ler gitti. X kök altta 2 beraber 4 kök altta 3'e. X de beraberdi. 4 kök altta 3 bölü kök altta 2'ye. Bunu da kök altta 2'ye vursam 4 kök altta 6 bölü 2. Bu değil 2 kök hatta 6. 6'ya C variantı. 7'nin sual şekilde A paralel B olarsa x etrafın ikisinin cemi x plus 49 beraber 70. X ile beraber 70'ten 49 sonra 21. 7'ye C. 8'nin sual. 4 üstü kuvvetler oranı toplanır. 4 üstü logaritm 3 açısından 2 üstü gel logaritm 3 açısından 2 beraberdir 4 üstü 2. Bu doğrultuda logaritm 3 açısından 2x beraberdir 2'ye. O da 2x beraber 3 üstü 2'ye. X'e beraber 9 bölü 2. O değil 4 tabanında 5. 8'e variantı. 9. Şekilde ABC düz bloğun sayısı f funksiyasıyla sahesi. X plus demek onda fx'imiz beraberdi. X plus 2'nin vurduk. 2x plus 1'e. Bu değil 2x kvadrat plus 2x plus 4x plus 2. Bunu da sadeleştirse 2x kvadrat plus 5x plus 2. Hemen jx'i tapak. Jx de perimetre olur. 2 bırak. X plus 2 üstte göre 2x plus 1. Bu da 2 bırak. 3x plus 3. Elir 6x plus 6. 3x plus 3. 6x plus 6. Bir de neye soruş? Fj1'i soruş. Bu Fj1 yerin kaydının biri. Ümumiyyətlə, evvelde Fj1 biri yazır. Evvelde J1'i tapaq. J1 beraber 6 vurak 1 üstüye 6. Bu ya da 12. Onda F12 beraber F12'den. 2 vurak 12'nin kvadratı. Plus 5 vurak 12. Plus 2. 144 2'ye vuralım. 288 üstüne göre 60 plus 2. 290 üstünde 60 yanında 350. Cevap edilir 350. Burada niye böyle cevap verir? Bir de tezden bakarım ama büyük ihtimal cevap 350'dir. Yani eğer sefli olarsa bir de reylerde yazarsa cevap ama 350. Dediğimiz gibi fx'i taptık. Fx diye ki sahesi. Sahesi fx funksiyasıyla f funksiyasıyla sahesinin x plus 2'ni vurduk 2x plus 1'e. Ve buradan 2x kare plus 2 üstüne gelir 4x üstüne gelir 2 fx düzdü. J eksimiz de perimetre yeri değil ki j funksiyası.
Perimetre 2 bırak. X plus 2 üstte geri 2 x plus 1 topluyoruz. 6 x plus 6. F j1 tapınca da j1 tapırıp o elir 12. F j1'de olur. F 12'nin tapırıp. Orada da hesaplayan da 100, 2'nin 144'e vururuz. 12'nin kvadratı üstüne geri 5'i vururuz 12'ye. Ve üzerine 2 geldi. 350 edilir. Ve 350 edilirse demek ya direkt bunlar yazanı neyse sefiliyim. Ya olabilsin ki bir sarısı sefil. Ama büyük ihtimal misal budur. Onun sağ beraber yan düz bir alışveriş sayısı 9. Beraber yan düz bir alışveriş diyorsa A bırak. A bölü 2 beraber 9'a. Onda A kvadrat beraber 18'e. A da beraber de 3 kök hatta 2'ye. Ve hipotenüs A kök hatta 2 olduğundan 3 kök hatta 2'nin de vurduk kök hatta 2'ye. Bu ilerin ise 6. Ona C varyantı. 11. Diagonallarının sayı 35 olan düzgün kabar topudan bir tepesindeki harcı buzağı tapın. Diagonalların sayı 35 ise en bırak en çıkar 3 bölü 2 beraber 35'e. Onda en bırak en çıkar 3 beraber de 70'e. Bu da hangi sayıda? En kıymeti 10'du. Bir harcı buzağın tabanında 360 bölü en iyi. 360 bölü 10. Sağ biri 36. 11'e varyantı. 12 mehrezi 210 olan düzgün kesirlerin neçesi ixtisar olunmayandır. Mehrezi 210 olan düzgün kesirlerin neçesi ixtisar olunmayandır. 210 gruplarına ayrı. 2, 105, 3'e 35, 5'e 7, 7. Müxtəlifdən götürəm 2, 3, 5 və 7. Hər birinin bir dənədir. 210 bıraq. 1 çıxa 2-də 1. 1 çıxa 3-də 1. 1 çıxa 5-də 1. Bıraq. 1 çıxa 7-də 1. Bura bərabər 210 bıraq. 2-də 1. Bıraq 3-də 2. Bıraq 5-də 4. Bıraq 7-də 6. 6, 5, 30. Bunların hamısı 210 edir. 2, 4, 8, 6, 48. 48-i İxtisar olmayandır. 13. Mərkəz koordinat başlanıcı. Mərkəz koordinat başlanıcı. Çevrənin tənliyi ilə x kvadrat plus y kvadrat bərabər r kvadrat. Yerinə qoyulub 6-nın kvadrat plus mənfi 3-ün kvadrat. 36 plus 9 bilirik 45. B variantı 13. Rahat sualla verifər. 14. Funksiyanın törəməsini tap. Kosinus 2x'in törəməsi. Mənfi 2 sinus 2x. Üstüne gelerek 3 sinüs 2x'in törülmesi. 3 bırak 2 kosinüs 2x. Üstüne gelerek 8x. Bu deyir. Mənfi 2 sinüs 2x. Üstüne gelerek 6 kosinüs 2x. Mənfi 2 sinüs 2x. Üstüne gelerek 6 kosinüs 2x. Üstüne gelerek 8x'i bu. Bir variant yerlerini değiştirsel var. 15. Kompleks ədədin rez imzet 32. Rez nədir? Rez real isə, həqiq isə, yəni 2, vuraq, 2 üstü 3 a plus 4 vuraq. İmzet xəyal isə 2 üstü a kvadrat çıxar 3 bərabər neçəyə? 32. Bu deyil 2 üstü 3 a plus 4 üstə gələk a kvadratı çıxar 3 bərabər 2 üstü 5-ə. Onu yuxarı a kvadratı plus 3 a plus 1 bərabər 5-ə. A kvadratı plus 3 a çıxaq 4 bərabər 0-a. Onda bizə nəyə soruş? A-nın mümkün həqiq qiymətlərinin cəmini tapın. Mümkün həqiq qiymətlərinin cəmi A1 plus A2 bərabərdir mənfi 3-ə. 15-ci. 16. Yan çətinin sayısı 128. Yan tiri 4 olan düz paralelepipedin oturacağın sayısının ən böyük qiymətini tapın. Düz paralelepipedin yan çətinin sayısı SYAN bərabərdir. P oturacaq, bıraq H. Elə yan tiri 4 isə düz paralelepiped deyəndə yan tiri onun hündürlüyüdür. Yəni 128 bərabərdir. P oturacaq, bıraq H 4-ə. Onda P oturacaq bərabər. 128 4-ə böləm. Bu ilə 32. Və oturacağı da hansıdır? Oturacağı da düz bıraqlıdır. 2 bıraq A plus B bərabər perimetri 32-yə. A plus B bərabər neçəyə? 16-yə. 16 olmaz. Ən böyük qiymət nə zaman alınır? Hər ikisi eyni olanda. Məsələn, 9 ilə 7 olsa eləyəcək 63. Məsələn, A-ya 9, B-yə 7, 63 eləyir. A-ya sonra 10 verib, B-yə 6 versə 60 eləyir. 11 versə, 5 versə 55. Amma ən böyük 8-dən 8 bərabər olanda. 8 plus 8 olur.
Odur 8 və 8 bərabər neçəyə? 64-ə. Nə deyə bizə? Oturacağın sayısının ən böyük qiyməti. O deyir 64. 17. ENA verilib, NB verilib, ENA kəsmə B borc çoxluq verilib. Fərqlidir borc çoxluğu. ENA kəsmə B-nin ən böyük və ən kiçik qiyməti. Ən böyük qiyməti hər ikisinə ortaq olan ən kiçik, yəni ən böyük olacaq 8. Ən kiçik qiyməti isə fərqlidir borc çoxluğu, onda 1-dir. Və bizə nə? Bunlar nəyini soruşur? Cəmin soruşur 8 plus 1, 9. 18. AB vektorun uzunluğu 13. 3AB vektoru çıxar 2BA vektoru. 3AB vektoru çıxar 2BA vektoru. BA vektoru elə bizə mənfi AB vektoru verir də. Onda bu olur üstə gəlir 2AB vektoru. Bu deyir 5AB vektoru. AB vektorun uzunluğu 13-dir. 5 vura 13. Bu deyir 65. 19. F2 çıxar 3 bərabər bu ifadə olarsa. Deməli F9 tapmaq üçün 2x çıxar 3 bərabər 9-a görə x-in yerini yazır. 2x bərabər 12-yə, x bərabər 6-yə. Demək, x-in yerini 6 yazmalıyıq. 2 vuraq 6 çıxar 3 bərabər 6-nın kvadratı çıxar 2 vuraq 6 plus 1. Onda olur F9 bərabərdir. 36 çıxar 12 plus 1. 25. 19-adır. 20-də 1 çıxar kosinus 2x bölü x kvadratı. Şurada 2 nədir törə malmanı olar? Və yaxud da ki, 1 çıxar kosinus 2x nəyin düsturuna oxşuyur? Sinus kvadrat x-imiz 1 çıxar kosinus 2x bölü 2-dir. Demək, onda biz yuxarının yerinə limit x yaxınlaşır 0-a. Yuxarının yerinə yazıram 2 sinus kvadrat x yazıram ki, 2 ilə xısa gitsin. Bölü x kvadrat. Buradan da limit x yaxınlaşır 0-a. 2-ni keçirəm qabağa, 2 vuraq. Bir dəyər sinus x bölək x yazıb. Bir dəyər yenə sinus x bölək x yazıb. Sinus x bölək x yazıb. Bu da 2 vuraq, 1 vuraq, 1 cavab verir isə 2. Gəlin törmə yolunu izah edeyim. 2 dəyər törmə. Birin törməsi 0. Bak, birin törməsi çıxaq. Mənfi kosin 2x'in törməsi. Müsbət eləyəcək. 2 sinus 2x bölək 2x. Yenə məxrə 0 yerdir. Bir yerə törəm alalım. Bu deyir mənfi 4 2 vuraq mənfi 2 kosinus 2x bölək 2. Bu 2 ilə bu 2 gedir. Bu da olur mənfi 2 kosinus 2x. Kosinus 0 yerdir. Kosinus 0'da da 1 alır. Daha doğrusu yox. Sinusda heç mənfi lazım değil. Sinusda törəmə müsbətdir. Bu da müsbət edir uşaqlar. 2-dən 2 gedir. Cavab edir 2 kosinus 2x. Burada da 0 qoyanda kosinus 0-da da 1 alır. Cavab 2. Yəni törəmə 2 dəfə törəmə tapanın da alınır. 21. Ox kəsiyin təpə buzağı 60 dərəcə olan konusun hündürlüyü 9 sm. Ox kəsiyin təpə buzağı 60. Hündürlüyü 9. Buna bura qalır 30. Və hündürlüyü də 9-sa 30 dərəcə bucaq qarşısında kat edir. Bir də onun yarısına bərabərdir. Onda bura x də bura olur 2x. Olur 4x kvadratı çıxar. X kvadrat bərabər 9-un kvadratı 81-ə. 3x kvadrat bərabər də 81. X kvadrat bərabər 27. X də bərabər 3 kökətdə 3-ə. Yəni radius. Konusunda həcmi 3-də 1 s oturacaq vuraq h. 3-də 1 vuraq. S oturacaq. Pi vuraq R-in kvadratı. 3 kökətdə 3-ün kvadratı vuraq. H-imiz də 9. 9-dan 3 gedir qaldı 3. Pi vuraq 27 vuraq 3. O deyir 81 pi. 21-ci. 22. Alfa irrasional ədəd olarsa aşağıdakilərin hansı həmişə doğrudur? A olsun fərq yoxdur. A irrasional ədəd aşağıdakı hansı həmişə doğrudur? A çıxar 18. İrrasional ədəd kökətdə 2 çıxar 18 və yaxud da ki, başqa irrasional bir də belə edə bilər. Kökətdə 2 məsələn plus 18. Bu da irrasional çıxar 18. Yenə irrasionaldır. Kökətdə 6 kökətdə 6 rasional ədəddir. Amma kökətdə 2 versək alınmır. Bu səhvdir. B səhvdir. C-də kökətdə 2 yazsaq rasional ədəddir. Amma kökətdə 3 yazsaq rasional deyil.
D variantı 1 bölü kök altı 2 çıxart 1. Ama kök altı 3 çıxart 1 yazsam, qoşmasına vursam alınacaq. Kök altı 5 çıxart 1 de yazsam, yox alınmır. Bu rasional değil, irrasional olur. Mənfi kök altı 5 bu həmişə deyil. Ama bir dənə A variantında istənilən bir ədəd yazsam, irrasional ədəd həmişə irrasional olur. 22A. 23. Tənasibin orta ədədlərinin cəmi A bölü B bərabər C bölü D-yə. Orta ədədlərinin cəmi B plus C bərabər 8-ə. Kənar ədədlərin hansıdır? A vurat D 16. Elə onda B-si də 16-dır. Tənasibin orta ədədlərinin kvadratlar cəmini tapın. B kvadrat plus C kvadrat. Bu deyir B plus C-nin kvadratı çıxar 2B-si. B plus C-miz olur. 8-in kvadratı çıxar 2B-si-miz elə 16-dır. 2 vurat 16. 64 çıxar 32. Cavab elədi 32. Dördüncü sual. Ədəd seçərdə bu olarsa ilk 17 ədədin cəmini tap. A1 plus 2-dir. Plus A1 plus 6-dir. Plus A1 plus 10-dir. Plus A1 plus 14-dir. Bərabər 204-ə. 1, 2, 3, 4. 4 A1 üstə gələk. 2, 8, 18, 32. 32-dir bərabər 204-ə. Hər tərəfini 4-ə bölsək, A1 plus 8 də bərabərdir 5, 1, 51. 2, 17 ədəcəm, S17 bərabər 2A1 plus 16 də bölək 2 vuraq 17. Yuxarıdan 2-ni çıxarsam, hər tərəfini aşağı bölsəm, alınır A1 plus 8 də vuraq 17. 51 vuraq 17. 51 də 17 vuraq 7, 35, 1, 5. 7, 6, 8, 867. 867. Əziyyətə qarşı bəyənməyi, takip etməyi unutmayaq. Hər bir kəs yararlanabilsin bu tip suallardan. A ədədi B-nin 20%-dən. A bərabərdir. B vuraq 20 bölək 100. Bu deyir B bölək 5. Demək onda B bərabər 5 aya. A ədədi C-nin 30%-ə bərabərdir. A bərabər C vuraq 30 bölək 100. O deyir onda 3C. D 30%-ə bərabər olsa B ədədi yəqin ki C-nin neçə faizidir? Yəqin edir, şərtdə düşmüyor. Yəqin ki B ədədi C-nin 30%-ə B ədədi C-nin neçə faizidir? B bölə C vuraq 100% olacaq. Yəqin ki burada. B-nin yerinə yazdıq 5A. C-nin də yerinə baxaq 3C bərabərdir 10A-ya. C-də bərabərdir 10A bölə 3-ə. Bir 10A bölə 3 vuraq 100%. A-lar gedir. 5-lə 10 getdi. 2 qaldı. Bu 3 də qalxır yuxarı. 3 vuraq 100 bölə 2. Bilirik 150%. Keçək 26-cı suala. Ne deyir 26-da? A bölü P bərabər 2. A bərabər 2B-yə. Və yaxud da B deyirik. En rahat deyirik. A-ya 2, B-yə 1 deyək. Qoyaq yerinə. 2-nin kvadratı plus 2 vuraq 1. Üstə gəlir 2 vuraq 1-in kvadratı bölə 2-nin kvadratı. Çıxaq 2 vuraq 1. Üstə gəlir 2 vuraq 1-in kvadratı. Yuxarı deyirik 4 plus 4 plus 2 plus 2. Aşağı deyir 4 çıxaq 2 plus 2. O deyir 8 bölək 4. Cavab elədi neçə? 2. Keçək 27-ci suala. İfadələr üçün uyğunluğunu müəyyən edin. P çıxaq 2 x kvadrat plus 4 x plus 7. İfadələrin ənkisi ən böyük qiymətdən söhbət gedir. Demək olar birinci də P çıxaq. Görək hansı variant 2 nə olacaq? P çıxaq 2 böyük 0 götürsə P böyükdür 2-dən. 2-dən böyük olanda ifadənin ən kiçik qiyməti var. 2-dən böyük. Elə bir cavab yoxdur. Demək onda 0-dan kiçik halına baxaq. 2-dən kiçik qiymətində ən böyük qiyməti var. Demək onda 1-ə cəlb. Çünki qayda belədir ki, ax kvadratı plus bx plus c-də a 0-dan kiçiksə n olur ən böyük qiymət. A 0-dan böyükdürsə n olur ən kiçik qiymət. Sonra keçdik bu 1-ə, 2-yə. Yalnız p mənfi 2 demək p plus 2 böyük 0 yazsam, p böyükdür mənfi 2 yazsam, mənfi 2-dən müsbət sonsuzluğa
olduqda ən kiçik qiyməti var. Bəli, 2-yə B. Və sonra D variantına baxaq. P bərabərdir mənfi 2 olduqda kvadrat təhlükədir. Ən böyük və yaxud ən kiçik qiyməti yoxdur. 2-yə B-dir. Gəldi 3-ə. 3-ə isə P-yə istənilən qiymət verirsə, bura həmişə müsbətdir. Və müsbət olanda həmişə nə olur? Ən kiçik qiyməti var. Amma burada sonlu qiymət yox. P-nin istənilən sonlu qiyməti yox. İstənilən sonsuz qiyməti olur. Sonsuz söz olsaydı düz olardı. Amma o yazı var. 3-ə A variantı. 28-ci suala keçək. İspat sualı birinci qruplar üçün. İspat edin ki, paralelogram bir tərəfindən bitişik bucaqların tən bölənləri bir-birinə perpendikulardır. Rahat sualdır. Bir tərəfindən bitişik bucaqların tən bölənləri. A, B, C, D. Tən bölənlər bir-birinə perpendikulardır. Yəni A-nı da buradan çəksək, bunu da buradan çəksək, bir-birinə perpendikulardır. Baxın uşaqlar, bura alfa, bura alfa yazdık. Bura bir beta yazsak. Onda olur ki, bura bir x yazsa 2 alfa plus 2 beta bərabər yüzləşdirir. Niyə? Çünki paralelogram ortada bir çift bucaqla bərabərdir. Və yaxud qonşu təpədəki bucaqların cəmi daha doğrusu qonşu təpədəki bucaqların cəmi yüzləşdirir. Alfa plus beta bərabər 90-a. Alfa plus beta 90-ın sonra x plus alfa plus beta bərabər yüzləşdirir olsa onda x bərabər 90 edir. Onda paralelogramın bir tərəfin bir çift bucağının tən bölənləri nə olur? 90 dərəcə bucaq altından kəsişir. Perpendikulyar oradan ispat olundu. 29. 184 yerlik tamaşa salonu təmir edildikdən sonra sıraların sayı 3 vaid artdı. Hər sıradakı yerlərin sayı isə 3 vaid azaldı. Ümumi yerlərin sayını dəyişmədiyini bilərək təmirdən əvvəl salondakı yer və sıraların sayını həll edin və məsələn tənli və ya tənlilər sistemi qurmaqla həll edin. Uşaq, belə bir xətti çəkək. Sıra nə? Sıra belədir. Yerlərdə bunlardır. Yazaq sıraya x. Yerə yazaq y. 184 yerdirsə, x bura sıra vuraq yerlərin sayı olur 184 və təmir edildikdən sonra sıraların sayı 3 vaid artdı olur. X plus 3 vuraq yerlərin sayı 3 vaid azaldı. Y çıxar 3 bərabər dəyişmədi. Vurub açıram x, y çıxar 3, x plus 3, y çıxar 9 bərabər 184-ə. X, y 184-ə yazsan, 184 çıxar 3, x plus 3, y çıxar 9 bərabər 184. Hamısını sağa keçirsəm, 184 onsuz gedəcək. 3, x çıxar 3, y daha doğrusu bərabər 9. Dəyişənləri sağa keçirdim. Hər tərəfini 3-ə bölsək, 2 çıxar y bərabər düşər. X-ə də tapsaq, 3 plus y apar yerinə qoydum. 3 plus y vuran y bərabər 184. 3y plus y kvadrat bərabər 184. Buradan alınır ki, y kvadrat plus 3y çıxar 184 bərabər 0. Tənliyin bir kökü y1 olur mənfi 15, y2 olur 12. Bir de müsbət olur 12. Yerlər və sıraların sayını tapın. 1 olur 12, y-imiz oldu 12, sıranın sayı oldu 15. 12 biri 15 biri. 15-12 vuranda 100 eşit. Keçək 30-cu sualı. 20 nəfərli idmançı qrupunda təsadüfən seçilən 2 nəfərli idmançı qrupu hər ikisində üzgüçü olma ehtimalı 38-də 9-dur. Qrupda neçə üzgüçü var? Bu necə yazırıq? 20 nəfər idmançı qrupda yazır ki, üzgüçüyə x yazsam, o bir idman növlərindən deyək ki, idman deyək o 20 çıxa x. Nədir şərti? Seçilən 2 nəfərin C 20-dən 2-dən seçildi. Hər ikisində üzgüçü olması ehtimalı C x-dən 2. Bərabərdir 38-dən neçə? 9-a. Bu necə yazılır? C 20-dən 2. 20-dən 2-ni hesablayaq. 20 faktorial bölək 18 faktoriyal vuraq 2 faktoriyal. Yuxarıda x faktoriyal bölə x çay 2 faktoriyal vuraq 2 faktoriyal. Bərabər 38-ə 9. Bu 2 faktoriyallar getdi. 20 ilə 18 gedir. Nə qalır yuxarıda? Aşağıda 19 vuraq 20 qalır. Sonra x buradan gedir və qalır x vuraq 2 çay 1. Bərabər 38-ə 9. Demək 38-ə 19 gedir. Burada qaldı neçə? 2-si. X vuraq 2 çıxar 1 bərabərdir.
9 vuraq 20 bölə 2. 20 ilə 2, 7, 10 qaldı. Oldu x vuraq x çarp 1 bərabər 90-a. X-imiz burada neçə alınır? 10. Neçə üzgüçümüz var? 10 dənə üzgüçümüz var. Əziyyətə qarşı kanala abunə olaraq böyük də kanalımızı sağlamış olaq.